Ermenistanın baş naziri Nikol Paşinyan dünən Gürcüstana səfər edib. Bu İrəvan-Tbilisi arasında iki tərəfli münasibətlərdən qaynaqlanan ziyarət kimi görünür və Paşinyan yenidən baş nazir seçildikdən sonra özünün də bəyan etdiyi kimi qonşu ölkələrlə münasibətlərin inkişafında maraqlıdır. Nikolun gündəliyində regionun blokadadan çıxması və kommunikasiya xətlərinin açılması da var. Səfərdən saatlar öncə hökumətin iclasında regional komissiyanın 10 noyabr razılaşmasına uyğun bərpası ilə bağlı Konstruktiv açıqlamalar verən Paşinyanın Tibilisi səfərinin məqsədi heç də bəyanatlarına uyğun gəlmir. Ana hədəf Zəngəzur dəhlizinə alternativ marşrutun yaradılmasıdır. Fars körfəzi, Qara dəniz marşrutu Nikolun bel çantasında əsas təklifi bu idi və Tibilisdə İraqli Qaribaşvili ilə bu layihəni müzakirə etdi. Layihənin müəllifi İrandır və Tehran bununla iki üstünlük qazanmaq istəyir. Fars şörfəzi ilə Cənubi Qafqazı birləşdirir və Gürcüstan üzərindən Avropa bazarına çıxır. Avropa bazarına çıxışı tranzitdə Türkiyədən asılılığını eləcə də Ankaranın regional təsirini azaldır. Bu Azərbaycanın da yer aldığı şimal-cənub beynəlxalq nəqliyyat layihəsinin Qərb marşrutunun genişləndirilmiş hissəsini Tehran layihəsini hazır infrastrukturə malik olan Bakı ilə gerçəkləşdirməyə üstünlük verirdi. Lakin Türkiyənin maraqları faktoru, o cümlədən Azərbaycanın regional layihələrdə Qərblə əməkdaşlığı bunu mümkünçüs edirdi. Bu amillərə görə Tehran İrəvanla ortaq olmaq qərarına gəldi. İrandan Ermənistana uzlanan marşrut Gürcüstanın Poti limanına, oradan da Qara dənizi üzərindən Bolqarıstana çıxmalıdır. Laçin-Yerevan marşrutu həlli çətin olan problemlərə malikdir. İran-Ermənistan dəmir yolunun eləcə də Ermənistan daxilində avtobus yollarının inşasına milyardlarla dollar vəsait lazımdır və bu vəsait nə Ermənnələrdə nə də Tehran'da var. Bəs nə baş verdi? Tehran-İran xətti, Fars Körfəzi-Qara dəniz marşrutu niyə gündəmə gəldi? Qarabağ müharibəsindən sonra təkcə regionun yox Avrasiyanın nəqliyyat şəbəkəsində situasiya dəyişdi və Bakı-Ankara cütlüyü bu şəbəkənin əsas oyunçusuna çevrildi və Zəngəzur dəhlizi bu nəqliyyat şəbəkəsinin həll edici halqasıdır. Dəhliz Azərbaycanın Naxtivanla, Türkiyənin Azərbaycanla və Türk coğrafiyasını birləşdirməklə yanaşı, Bir kəmər, bir yol layihəsində orta dəhlizə aktuallıq qazandırır. Çindən başlayaraq Mərkəzi Asiya ölkələri üzərindən keçən və Azərbaycan-Türkiyə marşrutu üzrə Avropaya çıxan nəqliyyat xəttidir. Azərbaycanın qərbə çıxışını təmin edən əsas infrastrukturu Gürcüstan üzərindən keçir, lakin ABŞ-ın Tbilisi üzərindəki təsiri Vaşinqtonun qarşı çıxdığı Bir kəmər, bir yol layihəsinin önünü Bu bölgədə çəsmək riskini yaradır. Bakı-Zəngəzur dəhlizi ilə özünün həm də orta dəhlizin Avropaya çıxışını alternativ imkanı yaradır. Tehran anlayır ki, Zəngəzur dəhlizinin açılması eləcə də sərhədlərin demokratisasiyasından sonra Bakının bölgədə təsirini daha da artacaq və İranın Ermənistan'a çıxışı risk altına düşəcək. İranın Ermənistanla ən optimal əlaqəsi Azərbaycanın təsir dairəsinə daxil olan Ermənistan-Naxçıvan-İran dəmir yolu xətti ilə mümkün olacaq. İranın Cənubi Qafqaza təsir imkanları Azərbaycandan asılı olacaq bu onlar üçün qorxulu yuxu kimidir. Bölgəyə daxil ola bilmək üçün İran Türkiyənin təklif etdiyi və bir çəmər, bir yol layihəsini Bakıdan birləşdirən Haba 6-lıq platformasına qoşulmaq olacaq. İranın müharibədən sonra Ermənistan sərhədlərini qırmızı xətt elan etməsi, İrəvana açıq dəstəyi, Baçıya qarşı açıq gedişlərin təməlində də məhz bu yeni reallıq dayanır və Tehran çıxış yolunu Fars Körfəzi, Qara dəniz marşrutunu aktuallaşdırmaqda görür. Məlumatlarda qeyd olunmasa da, Cavad Zərifin bu ilin yanvar ayında regiona viza səfəri, Başidə qısa müddətli görüşdən sonra İrqvanda geniş müzakirələr aparması layihəni yenidən gündəmə gətirmək məqsədi daşıyırdı. Ardınca layihə üzərində müzakirələr intensivləşdirildi. Paşinyanın İran səfəri və bu ölkənin yeni prezidenti Raisi ilə görüşündə də tərəflər layihəni müzakirə etdilər. Paşinyanın İran'dan sonra Gürcüstan'a səfəri də Tibilisi'ni layihəyə razı salmaq məqsədindən qaynaqlanır. Hər sənəd layihənin reallaşmasına əngəl olan çoxsaylı siyasi və iqtisadi səbəblər var. Birincisi infrastrukturun qurulması üçün maliyyə və zaman lazımdır. Söhbət 3 milyard dollardan artıq vəsaitdən gedir. Bu İrəvanın imkanları xarizindədir. Sanksiyalarla çətin vəziyyət yaşayan Tehran da bu pulu xərcləməkdən maraqlı deyil. İkincisi, xarici investorlar tapmaq çətindir. İran layihəni gündəmə gətirməklə Erməni diasporunu və xarici sərmayənin diqqətini bura yönəltmək istəyir, lakin İranla Qərb'in qarşıdurması fonunda bura pul yatırmaq risklidir. Üçüncüsü, Gürcüstanın razılaşması siyasi baxımdan çətindir. Tbilisi, Bakı, Ankara Çinə qarşı oyunamağa ehtiyatlı yanaşır. Tbilisi-ni 6-lıq platformasından uzaq tutmaqla Çinin qarşısına Cənubi Qafqazda əngəl yaradan Abş eyni layihənin digər istiqamətində reallaşmasına imkan verməz. Dördüncüsü, Abş layihədə yer alan Bolqarıstan və Yunanıstanda istənilən vaxt oyundan kənarlaşdıra bilər. Beşincisi, Rusiya Orta Dəhliz perspektivindən narahat olsa da, Fars Körfəzini Qara dənizlə birləşdirmək istəyən İranın planlarını qəbul etmir. Bunun reallaşması İrandan keçən Cənub dəhlizinin aktuallaşdırılır, halbuki Rusiya öz üzərindən keçən Şimal dəhlizinə daha çox maraqlıdır. Bu layihə İranın Ermənistan üzərində təsirini gücləndirəcək. Ruslar üçün belə bir perspektiv təkcə İrəvanda yox, Cənubi Qafqazda maraqlarına risklər təşkil edir. Paşinya bütün bunları anlayır, lakin niyə belə bir layihə üçün Kiblisdə danışdıqlar aparıqda Gürcistan'a səfərdən öncə niyə Zəngəzur dəhlizinin açılmasına və Türkiyə ilə münasibətlərin normallaşmasına hazır olduqlarını anonsunu verdi. Ermənistan hakimiyyəti Tehranı elçiliyinə etməklə İranla münasibətləri qoruyur. Altılıq platformasından kənarda dayanan Gürcistanı Erməni zəfərsinə çəkmək bununla Azərbaycan və Türkiyə qarşısında əlini gücləndirmək istəyir. Paşa və Ankaraya müsbət mesajlar verdikdən sonra Tbilisi-İran layihəsini aparmaqla alternativliyinin olduğunu göstərir və bundan mümkün danışıqlarda istifadə etmək niyyətindədir. Tehran-Tbilisi xəttində hərəkət etməklə Moskvaya da gedə biləcəyi qapıları nümayiş etdirir. Qərb qapısının təsir miqyası zəifləyib və Nikol bu qapını Tehran və Tbilisi ilə əvəzləyə biləcəyini göstərir. Belə demək, mümkünsə Paşinyan reallaşmasına özünün belə inanmadığı layihədən nəsə qazanmağa çalışır